Güzel dünya, güzellerin var olsun. Gülüşünde güller açtı könlümüz. Güzel dünya, güzellerin var olsun. Vurgunu da, yorgunu da bir olduk. Güzel dünya, güzellerin var olsun. Ürək var ürəklərin nəşəsi, toxunarsan pul pul olar şüşəsi, könül verir, könül almaq peşəsi, gözəl dünya gözəllərin var olsun. Fərhadına yetişməsə şirinlər, qartal susar, pələng ağlar, şir inlər, dayaz olmaz məhəbbəti dərinlər, gözəl dünya gözəllərin var olsun. Neçə dəfə pəncərədən daş gəlir, neçə dəfə xumar gözdən yaş gəlir, sevən kəslər Allaha da xoş gəlir, gözəl dünya gözəllərin var olsun. Qız çiçəkdir, o çiçəkdə şeyh mənəm, qız çəməndir, o çəməndə meh mənəm, gözəlliyə 5-10 günlük mehmanam, gözəl dünya gözəllərin var olsun. Əcəl ömrü zəmi kimi bişsə də, bir qurtuma şərbət bilmişsə də, vaxlı, vaxsız, zəlimxanlar köçsə də, gözəl dünya, gözəllərin var olsun.